Şəkinin Kiçik Dəhnə kəndində sərbəst güləş üzrə yarış keçirilib. 24-69 kilogram çəki dərəcəsində döşək üzərinə çıxan güləşçilər qüvvələrini sınayıblar. Yarış Azərbaycan himninin səslənməsi ilə start götürüb. Şəhər və kənd idmançıları arasında baş tutan yarışda qaliblər diplomla mükafatlandırılıb. Bu cür yarışların keçirilməsində əsas məqsədlərdən biri də kəndlərdə idmanı olan marağı artırmaq və inkişafa nail olmaqdır. Sərbəst güləş üzrə Şəki və Dəhnə dostluq görüşü keçirilir. Xatirəsində həsr olunmuş keçirik ki, bizim uşaqlar, bizim davamçılarımız, güləşçilərimiz, dəhnəmizin inkişafı inşallah olsun.